Mən izləyicilərim, başa düşmüş olduğum Şəhada Şərbətin Dadan Şəhərlər layihəsinin bu buraxılışında 2001-ci ildə dünya göz açsa da 19 yaşı hələ tamam olmayan 18 yaşında Talış su qovşan uğrunda gedən döyüşlərdə şəhərlik zirvəsinə yüksələn Rəşad Şiriyev haqqında danışacağam. Rəşad Şiriyev 5 dekabr 2001-ci ildə Lerik rayonunun Bürsülüm kəndində anadan olmuşdur. Azərbaycan ordusunun əsgəri olan Rəşad Şiriyev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğal altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olması üçün başlanan vətən müharibəsində iştirak etmişdir. Talışın və su qovşanın azad edilməsi uğruna gedən döyüşlərdə vuruşmuşdur və şücaətlə fərqlənmişdir. 7 oktyabr 2020-ci ildə səhər saatlarında Talış su qovşan istiqamətində döyüş tapşırığının yerinə yetirilməsi zamanı şəhərlik zirvəsinə yüksəlmişdir. Azərbaycan ərazi bütövlüyünün təmin edilməsi onda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısına qoyulmuş tapşırıqların icrası zamanı və isə borcunu şərəf yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Rəşad Şiriyev ölümündən sonra Vətən uğruna medalı ilə təltif olunmuşdur. Azərbaycan ərazilərinin işğaldan azad olunması zamanı döyüş tapşırıqlarını yerinə yetirən zaman mərdliyin və igidliyin göstərilməsinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 18 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Rəşad Şiriyev ölümündən sonra igidliyə görə medal ilə təltif edildi. Azərbaycan Su Qovşan qəsəbəsinin işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 29 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Rəşad Şiriyev ölümündən sonra Su Qovşanın azad olmasına görə medal ilə təltif edildi. Azərbaycan Laçın rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 29 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Rəşad Şiriyev ölümündən sonra Laçının azad olmasına görə medal ilə təltif edildi. Onu da qeyd edeyim ki, şəhidimiz Rəşad Şiriyev haqqında Wikipedia səhifəsini mən sırağa gün açmışdım. Allah rəhmət eləsin, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin.